Fizioterapiya fiziki üsullarla aparılan müalicə üsuludur və tibbin bir çox ixtisas sahəsində tətbiq edilir. Fiziki amillər dedikdə su, işıq, magnet, bir çox termiki və mexaniki üsullar nəzərdə tutulur. Bu elm ta qədimlərdən insanlara məlumdur. Lakin günümüzdə daha müasir avadanlıqlarla daha müasir müalicə üsulları tətbiq edilir. Fizioterapiyanın müalicə imkanları çox genişdir. Ağrı problemi yaşayan əksər xəstələr, nevroloji problemlər, onurğa problemləri fizioterapiyanın köməyi ilə müalicə olunur. Fizioterapiya çox əlverişli müalicə növünə aiddir. Çünki burada müalicə birbaşa problem olan nahiyənin üzərində aparılır və qeyri-invaziv yolla həyata keçirilir. Fizioterapiya reabilitasiyanın köməyi ilə möhkəmləndiriləndə nəticəmiz daha da yaxşı olur. Reabilitasiya isə itirilmiş funksiyaların bərpasına doğru yönəlmiş müxtəlif müalicələr kompleksidir ki, bu zaman bizim məqsədimiz xəstəni yenidən ailəsinə və cəmiyyətə qazandırmaq və ona daha sağlam, daha keyfiyyətli həyat bəxş etməkdir.